bizim gözəl bir əməkdaşımız var ki, bu əməkdaşımız İsmail hər dəfə peşəkarlardan danışır. Necə ki, peşəkarlar bura gəlib, peşəkarlar bu günləri səhər-səhər Xəzər ailəsindən, Oyan Azərbaycandan bütün izləyicilərimizi salamlayır. O qədər də İsmail hər dəfə bir peşəkar axtarır. Bu səfər İsmailın qəhrəmanı kimdir bilmirəm. Peşəkarımızı izləyirik, daha sonra yenidən burada sizinlə bərabərik. Aygün Yadigarda miniatür və terrarium sənətində öz sözünü deyən peşəkarlardan biridir. Aygün xanım gənc olmasına baxmayaraq bacarıqlarını inkişaf etdirmək üçün daima öz üzərində çalışır. Bu işə necə başladınız? Uşaq yaşlarından həm gördüyüm hər şeyi miniatür şəkildə təsvir etməyə həvəsim olubdu. Valideynlərim də həm dəstək olurlar, həm də fəxrlə yaxın ətraflarında göstərirdilər. Bu məni daha da həvəsləndirirdi. Bundan başqa bitkilərə böyük həvəsim oldu, canlı bitkilər, onların təbiətləri, hansı şəraitdə yetişdirilməlidir, hansı bitki, hansı bitkilər təbiətçə bir-birlərinə uyğundurlar və onlar qapalı şəraitdə necə saxlanılırlar, bununla maraqlanırdım, həm internetdən, həm anamdan. Daha sonra Mehriban xanımla tanış olduq. Xaricə təhsil aldığımız dövrdə terrariumların və miniaturların professional şəkildə hazırlanmasını, dərinliklərini, incəliklərini öyrəndi və qərara gəldi ki, insanlara şəxsi özəl hədiyyələr hazırlayacaq bir butik açaq. İlk dəfə bir kiçik itim var idi, həmin iti təsvir etmişdim. Miniatur şəkildə ala itidir. Anama 8 mart üçün hədiyyə hazırlamışdım. Hər ikimizin təsviri var idi orada, şəkildə karikatura formasında və anamı işarə etmək üçün bir mələk təsvir etmişdim. Terrarium qabındaydı. Qəhrəmanım deyir ki, müraciət edən müştərilərin zövqü də rəngarəng və müxtəlif olur. Bütün bu sifarişlər isə onu daha da motivasiya edərək yeniliklər aparır. Bu iş biraz xırda işlər olduğu üçün bəzi insanlar elə düşünür ki, insanın hövsələsi çatmaya bilər, amma biz həm əylənərək hazırlayırıq, həm də biz hədiyyələri hazırlamazdan əvvəl sifarişi qəbul edərkən müştəri öz hekayəsini bizimlə bölüşdür. Məsələn, cütlüyümüz harda tanış olmuşlar, Montin tərəfdə dəmir yolunun yaxınlığında bir divar var idi, həmin divarı təsvir etmişdik. Bundan başqa bir evli cütlüyümüz də var idi ki, onlar öz arzularında olan evi biz üçün təsvir etmişdilər. Həyətində piknik, ağaclıq, skamya, hovuz olan bir ev idi. İşin texnikası necədir? Üsul belədir ki, ən aşağı hissədən gil, üstünə kömür, o üstdən əlavə ediləcək suyu çəkməsi üçün yerləşdirilir bu kömür. Üstündən torf və otluq, bitkilər, dekorativ daşlar, dekorativ və yaxud da ki, canlı bitkilərdən istifadə edilir və digər xüsusi tərəfi odur ki, burada su bitkilərə xüsusi püskürdülmək üsulu ilə verilir. Torpaq, kömür hamısı yerləşdirildi. Hazırda dekorativ daşlarımızı düzürəm və hazırladığımız miniatur evi əlavə edəcəyik burada. Qəhrəmanıma bu işdə yaxın dostları olan Mehriban Abdullayeva və Pərviz Quliyev də köməkliyi göstərir. Hansı detalı işləyirsiniz? Hal-hazırda bir kənd evinin təsvirini yaradırıq. Gördüyünüz kimi buradakı daş effekti yaratmışıq. Burada Novruz bayramına uyğun deməli şirniyyat süfrəsi hazırlanıb. Sonra səbət hazırlamışıq. Bütün detallar əl işidir. Üçümüz birlikdə hazırlamışıq. Bizim məhsullarımızdan biri olan nağıl evi məhsullarımız kiçik və xırda detallara biz burada çox önəm veririk bizim müştərilərimiz üçün və bunun hazırlanmasında iş yoldaşlarım Aygün və Mehriban xanım kömək elədilər və bizim Oyan Azərbaycan üçün hədiyyəmiz olan belə bir miniaturu sizə təqdim edirik. Bizim əsas hədəfimiz, arzumuz odur ki, hədiyyə deyərkən ilk və son ağla gələn olaq, seçilən olaq.